danışdığımızda cavablı olur ki, rayona tapşırılır, rayon da buna baxmır. İşimlə bağlı heç maraqlanmır. Kanalımıza müraciət edən Sabirabad rayon Şəhriyar kənd sakini Qasımov Amid Ərastun oğlu bildirir ki, övladı selevral iflicdən əziyyət çəkir. Eyni zamanda nitq qüsurunun olduğunu və bugünəcən isə uşağı öz maddi vəsaiti hesabına müalicə etdirdiyini və dövlət tərəfindən ayrılan dərmanlardan yararlana bilmədiyini deyir. Heç bir yerdə işləmədiyini, fəhlə işləyərək ailəsini dolandırdığını, 3 ildir rayon məşğulluq mərkəzində qeydiyyatda olduğunu və bugünəcən heç bir işlə təmin olunmadığını deyir. Evinin də qəzalı vəziyyətdə olduğunu və lazımi yerlərə məktub ünvanladığını, lakin məktublara şəhər icra hakimiyyətindən cavab gəldiyini, cavabda isə bu müraciət rayon icra hakimiyyətinin imkanları xaricində olduğu cavabı gəldiyini deyir şikayətçi. Qasımov Amid Ərastunoğlu, Sabirabad rayon Şəhriyar kəndi. Bətim uşağım xəstədir, onunla bağlı uşağıma istəyirəm köməli olursun. Serevlar iflicdir, nit qüsuru var. Heç nə köməli olunmur, nə almışam iynə dərmanın hamısını öz gücüm almışam. Başqa heç kimdən mənə köməli olunmamış. Həm də dərmanlar öz hesabıma almışam. Bu əmək və əhalinin sosial müdafiəsi fondu. Bilir var burada. Fövqəladə Hallar Nazirliyinə müraciət olunur. Cənab Prezidentə məktub ünvanlamışdıq. Məktubumuza cavablı olur ki, rayona tapşırılır, rayon da buna baxmır. Məktubumun cavabı rayona tapşırıq verilir, rayon da bizim, mənim işimlə bağlı heç maraqlanmır. Həsən müəllim, icranın birinci mavini qəbulunda olmuşam, 3-4 il bundan qabaq. Qəbulunda olmuşam, evlə bağlı ona da müraciət eləmişdim. Evim hal-hazırda gördüyünüz kimi qəzalı vəziyyətdədir. Dedi ki, mən sizə köməli eləyən verim. Mən dedim ki, mən 10 manata işləyən adamam, fəhliyəm. Qarantin dövründə müəllim heç aç. Dövlətdən bir köməli oldu ki, 190 manat pul verdilər bizə. Başqa heç nə. Köməyim o birinci prezidentimizdəndir, cənab İlham Əliyevdən. Sonra Mehriban xanımdan kömək istəyirəm. Xahiş edirəm, mənə köməli göstərsinlər. Mən gələcəyin əsrlərin böyüdürəm. İstəyirəm ki, gələcəyin vətənimə sağlam övlad böyüdürəm. Mənim 3 illik qeydiyyatlıyam, mənim maraqlanmırlar. 2 gün bundan qabaq da oldum məşğulluqda. Qeydiyyə yoxladım, qeydiyyatlıyam, ancaq mən 3 ildir mənim işlə təmin olunmur. Xahiş edirəm, bununla da bağlı mənim köməli göstərsinlər. Kömək istəyirəm birinci dövlət başçımızla, cənab İlham Əliyev. Sonra onun xanımı, Mehriban xanımı kömək istəyirəm. Başqa heç kim. Göydə Allah, yerdə mağlara inanır. Ümidim onlara bağlı. Mənə xahiş edirəm. Cənab prezidentimizdən çox xahiş edirəm. Mehriban xanımı, mənə köməli göstərsinlər. Şəraitində göz qabağındadır. İcranın qəbulunda olmuşam, bununla bağlı olmamışam mənim. Ev barəsində, evə köməli eləmişsin, evin tikməyə barəsində olmuşam, oradan da mənə köməli olunmur. Məsələ ilə bağlı Şəhər İcra Hakimiyyətinə sorğu ünvanladıq. İcra Hakimiyyətindən bildirildi ki, fərdi evlərin tikintisi imtiyazlı şəxslərə lazım yardımlar dövlət tərəfindən göstərilir. Vətəndaşın hər hansısa imtiyazı varsa yardım oluna bilər. O ki, qaldı övladının müalicəsi məsələsinə, bununla bağlı vətəndaşın bizə heç bir müraciəti olmayıb. Əgər müraciət edilərsə, adiyyatı üzrə yönləndirib lazımi yardım olunacaq deyə İcra Hakimiyyətindən bildirilib.